Hasyan sınıq çəxtəyəri xiyavanın boyunda fırıldır. Cün axsır səxsi cümbəzlərdən, cümüş çəlpişlərin çiriltisində bir var, bir yox. Hava zafran kimi 10 barmağı ilə 15 yerimi barmaqlır. Sültüşüb yaxmaqda sarı nəfəslərin hovlandırır havamı. Fırlandırıb pis rəhdə ayağımın altın çəkir. Əlimi boşa çatır, narıncılarda nəfəs titirir. İndini saxla burada, elə burada ba. Səs qaşmaqdadır, səs ver, qorxuram Loula xanım. Yağışı salxımlarda göydə saxlaşdır. Söz qaşmaqda, adamlar söz, bulutlar söz, zaman bılıq zəmzəm havadır. Çatan başmaqları cüt ayaq altında. İndi, indi deyil. Toprak da geçer olsa toprak olabilmez. Toprağın qıçı topuğu yok. Top vurup qaça bilmez. İndini diye diye indi qaçır. Dediklerim dudağımdan tökülüb indiye dolmur. Xarra xarra indi axır. Cəməni bağlayaq indi ağacına Lale xanım. Deyim söycü, söycü qurumasın daldalarda. Deyim istə, yolun azıb dünənə dönüb donmasın. Sazı dıngıldısında saxla kəhliyin qanatların havada bir an şehrə döndər. İndiləndir uşmağı cəda, Lale xanım. Çiğnib keçinaq, bəzəni podullanaq. Bir baxışda indinin ürəyin tıp yerinə salıb yoldan eləyək. Darıxıram cəda.